Qəbələ rayonunun 100.000-ci sakini dünyaya gəlib. 3 kilogram çəkidə olan körpənin vəziyyəti hazırda normaldır. Bu, xoşbəxtlik Mirzəbəyli kəndində yaşayan Kərimovlar ailəsində nəsib olub. Doğuş ötən gecə saat 05:35-də rayon mərkəzi xəstəxanasında qeydə alınıb. 3 kilogram çəkidə doğulan oğlan uşağı ailənin ikinci övladıdır. Bu münasibətlə rayon icra hakimiyyəti və Qızıl Aypara cəmiyyəti tərəfindən anaya hədiyyələr təqdim olunub. Bugün övladım dünyaya gəlib. Gəldikdən sonra həkimlər mənə dedilər ki, övladım Qəbələnin 100.000-ci sakinidir. Buna görə çox sevindim. Bu gecə sizin doğulan körpəniz bizim üçün, nəinki sizin ailəniz üçün, eyni zamanda bütün Qəbələnin böyük bir sevinci oldu. Qəbələnin 100.000-ci vətəndaşı dünyaya gəlib. Bu sizinlə bərabər həm də bizim sevincimizdir.